Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilərimiz. Bugün sizə əlim yandıda satılan şəxsi tikili mərtəbə arası monolit beton olan bu gözəlimizi təqdim edirəm. Evin qiyməti cəmi 63 min manatdır. Çox təcili əlim yandıda satılır. 5 otun içindədir. 2 mərtəbə 5 otaqdan ibarətdir. Evin ümumi sahəsi də 235 kvadratdır. Ünvan Sabunçu rayonu. Ramana Gülçülük qəsəbəsidir. Marşrut yoluna yaxın məsafədə yerləşir. Şəxsi tikili evdir. Həyətində bar verən meyvə ağaclar var. Qiymət 63 mindir. Real aldı ilə də qiymətdə razılaşma ola bilər. Yerdən 5 daş kürsüdədir. Evin hər tərəfi də yaşayış yeridir. Məhləsi də çox gözəl sakit məhlədir. Daxil olaq evimizin içində sizə göstərim. Evdə kombi var. Evin içərisinin təmir ehtiyacı var. Mərtəbə arası təmiz monolit beton. Dörd tərəfi qoşadaş. Qazı, suyu, ışığı, bütün kommunal sistemləri var. Bu girişidir. Bu evimizin birinci mərtəbəsi. 63 minə belə bir evi çara tapa bilməzsiniz. Kombisin aparatları hamısı qoyulub. Pəncərəsinin reşotkaları qoyulub. Bu mətbəxtdir. Məlumatları bir daha təkrar edirəm. Sabunçu rayonu, Ramana Gülçülük qəsəbəsi. Avtobus yoluna yaxın məsafədə. 5 sotun içində. Əlim yanında satılır. 2 mərtəbə 5 otaq. Evin kvadratı da 235 kvadrat. Bu da evimizin ikinci mərtəbəsi. Otaqların hər biri də genişdir. İkinci mərtəbə mansard tipdə dizayn olunub. Otağın birində adın santral qovşaq. Əlavə nə sualınız varsa zəng edin, qiyməti 63 min manat. Videomuzu sona qədər izlədiyiniz üçün təşəkkürlər.